Salyan və Biləsuvar rayonlarında Zəfər günü ilə bağlı silsilə tədbirlər keçirilib. Qələbənin birinci il dönümü böyük coşğu ilə bayram edilib. Zəfər günü münasibətilə Salyanın bayraq meydanında, park və xiyabanlarında, kənd və qəsəbələrində Kür çayı sahil boyunca geniş ağac əkmə aksiyası keçirilib. Ağac əkmə aksiyasında icra hakimiyyətinin başçısı, Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini, şəhid ailələri, müharibə iştirakçıları, mədəniyyət, təhsil işçiləri, ümumilikdə 3000-ədək əhali iştirak edib. Rayon ərazisində 200-dən çox yerli iqlimə uyğun, dekorativ həmişəyaşıl və meyvə ağacları əkilib. Daha sonra qonaqlar şəhid ailələri, qazilər və vətən müharibəsi iştirakçıları ilə görüşərək səmimi söhbət edib. Görüş çərçivəsində qəhrəman oğullarımızın vətən müharibəsində göstərdiyi igidliklərdən, tarixi qələbə qazanmalarından söz açılıb. Bildirilib ki, vətən müharibəsində 2400-dən çox salyanlı döyüşlərə atılıb, onlardan 60-ı şəhid olub, 240 nəfər isə yaralanıb. Bayram libasına bürünən Biləsuvarda 8 noyabr zəfər günü silsilə tədbirlər də davam etdirilib. Rayon rəhbərliyinin, ictimaiyyət nümayəndələrinin, şəhid ailələrinin, gənclərin qatıldığı bayram tədbiri şəhər mərkəzindəki parkın ərazisində salınan vətən bağında ağac əkmə aksiyası ilə başlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə Respublika üzrə başlanan ağac əkmə marafonu çərçivəsində Biləsuvarlı şəhidlərin xatirəsinə salınan bağda həmişəyaşıl ağaclar əkilib. Bayram tədbiri Zəfər Vətənpərvərlik klublarına qatılan çoxsaylı gənclərin yürüşü ilə davam edib. Aksiyaya qatılan könüllü gənclərin iştirakı ilə vətən müharibəsinin rəmzi olan möhtəşəm dəmir yumruq kompozisiyası yaradılıb. Axşam saatlarına doğru bayram tədbiri şəhər mərkəzindəki Heydər Əliyev adına parkda tanınmış incəsənət ustalarının ifasında maraqlı konsert proqramı ilə davam etdirilib. Bayram tədbiri möhtəşəm atəşfəşanlıqla başa çatıb. Eyyub Məmmədov, Kürçəli Məmmədov, Samir Qurbanov, Salyan, Biləsuvar.